Yasaman rayon məhkəməsində 1-ci Qarabağ müharibəsində Azərbaycanlı əsirlərə işgəncə verən və digər ağır cinayətlər törədən Lütvik Mikırtıçyan və Alyosha Xosrofyanın cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Prosesdə zərər çəkmiş şəxslər ifadə verirlər. Ətraflı məlumat üçün hazırda məhkəməni izləyən əməkdaşımız Nuridə Yahyazadəyə bağlanırıq. Hər vaxtın xeyir Nuridə. Hər vaxtın xeyir vəfa. Nuridə, məhkəmədə proseslə istərdim, bizi də tanış edərdim bu saata kimi hansı məsələlər müzakirə olunub, buyur. Vəfa, əvvəlcə qeyd etmək istəyirəm ki, məhkəmə 10:30-da start götürüb və prosesə hakim Elbəy Alaverdiyev sədrliyə eləyir və sən də qeyd etdiyin kimi 1-ci Qarabağ müharibəsində Azərbaycanlılara qarşı işgəncə verən və insanlıq əleyhinə olan əməllər törədən 2 nəfər Ermənistan vətəndaşı ilə bağlı cinayət işinə baxılır. Onların adlarını qeyd etmək istəyirəm. Mikırtıçyan Lütvik Mikırtıçeviç və Xosrovyan Alyosha Aramaysoviçdən gedir söhbət və onların əməllərinin hüquqi qiymətin verilməsi üçün artıq bir neçə məhkəmə iclası başladı. Buna qədər isə dediyim kimi istintaq prosesi aparılıb və mayın 20-sində təsdiqlənən ittiham aktı ilə bərabər Bakı Hərbi Məhkəməsinə göndərilib onların işi və bugün də Yasaman rayon məhkəməsinin binasında Bakı Hərbi Məhkəməsinin hakimi ilə birlikdə həmin işə yenidən baxılır və məhkəmə iclası baş tutub. Ötən həftə daha bir iclas baş tutmuşdu. Bu, həmin iclasın davamı kimidir. Çünki burada da elə zərər çəkən şəxslər ifadə verirlər və təxminən bir saatdan artıq bir müddətdə, bizim burada olduğumuz müddətdə zərər çəkən şəxslər bir-bir hakim qarşısına çıxaraq istintaq prosesi zamanı müstəntiqə verdikləri ifadəni hakim qarşısında təsdiqləyirlər və beləliklə işə hüquqi qiymətin verilməsində iştirak edirlər. Belə deyək, bilirsiniz ki, bundan əvvəlki dövrdə də keçirilən məhkəmə iclaslarında iştirak edən zərər çəkənlərin ifadələri var idi. Onların saxlanılması və saxlanılma şəraiti, eyni zamanda aç-susuz saxlanılma, döyülmə məsələləri göstərilmişdi və onların ifadələrində bu əməllərin törədildiyi, onlara qarşı törədildiyi öz əksini tapmışdı və bugünkü ifadələrdə də ümumi olaraq bu proseslərdən bəhs olunur və zərər çəkənlər ifadə verdiyi zaman bu məsələləri xüsusilə qeyd edirlər. Digər bir məsələ isə hökmlə bağlıdır. Hökmün çıxarılmasına hələ ki gözlənilmir, yəni ən azından bu məhkəmə iclasında hökmün çıxarılması gözlənilmir. Zərər çəkənlərin ifadələrinə əsasən müstəntiqlə birlikdə aparılan istintaq prosesində tərtib olunan ittiham aktında da yer alan maddələr nəzərə alınaraq onlar bir neçə maddə üzrə cinayət məcəlləsinin bir neçə maddəsi üzrə təqsirli bilinirlər. Həmin maddələrinin bəzilərini diqqətinizə çatdırmaq istəyirəm. İlk maddə 113-cü maddədir, işgəncə maddəsi. Digər bir maddə 115.2-ci maddədir. Bu maddə müharibə adətlərini və qanunlarını pozma əməlini özündə, cinayət əməlini özündə ehtiva eləyir. 279.1-ci maddə də var onların işində. Bu isə qanunsuz olaraq silahlı birləşmələr və dəstələr yaratma cinayət əməlini özündə ehtiva eləyir. Və digər bir əməl 318.2-ci cinayət əməlidir. Yəni daha doğrusu bu maddəyə təsadüf eləyir. Yəni bu əməl, bu əməl isə Azərbaycan sərhədlərini qanunsuz pozmanı özündə ehtiva eləyir və beləliklə bu maddələr və bununla yanaşı bir neçə maddə üzrə onlar təqsirli bilinirlər. Məhkəmənin gedişatını izləyirik, proseslərlə bağlı daha ətraflı məlumatı növbəti saatlarda elə ARB24-də əldə etmək şansınız olacaq. Mənim isə çatdıracaqlarım bu qədərdir. Söz səndədir, Vəfa. Bəli, Nuridə, ətraflı məlumata görə sənə təşəkkür edirik.